Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın Tovuz rayonu istiqamətində atəşkəs rejimini kobud şəkildə pozması nəticəsində həlak olmuş şəhid hərbi qulluqçuların ailələrinin sosial müdafiəsinin məşğulluğunun təmini məqsədi ilə müvafiq tədbirlərə başlanıb. Şəhidlərin ailə üzvlərinə Azərbaycan Prezidentinin aylıq təqaüdlərinin, həmçinin pensiya hüququ olmayan ailə üzvlərinə aylıq müavinətlərin, ailə başçılarını itirməyə görə müvafiq sosial təminat ödənişlərinin təyinatı istiqamətində işlər görülüb. Şəhidlərin ailə üzvlərindən işsiz olan şəxslərin özünə məşğulluq proqramına cəlb edilmək üçün potensiallar müəyyənləşdirilib. Onların proqram çərçivəsində kiçik ailə təsərrüfatlarını yaratmaları məqsədi ilə müvafiq işlərə başlanılıb. Həmçinin həmin şəxslərdən bir qismi istəklərinə uyğun olaraq ödənişli ictimai işlərə və digər aktiv məşğulluq tədbirlərinə cəlb edilmələri üçün qeydiyyata götürülüblər.